Recording in progress. Ama şey olsun, Türkan Hanım bu ses gelmiyor. Axşamınız xeyir olsun. Doktor, axşam 8-də başlayacaq, yəni narahat olmayın, gələcək. Oldu çok sağ ol. Alo, koşulmuşsunuz siz? Aha, tamam, oldu. İşte. Sen bana kadar bildim misin dedim.
Sakon. Doktor, bəlkə bütün hamının mikrofonunu bağlayasınız. Türkanı necə eləyirik? Onu mən də bilmirəm. Çünki Bir dəfə arada eləmişdim əslində, amma yadımda deyil. Bir dəfə eləmişdim, amma yadımda deyil. Ha, tamam. Yüze yakın ülkenin resimleri İran'a akıllı. Hepsinin de bir bombası. Hamı hazırsa başlaya bilərik. Hörmətli həkimlər, dəyərli kolleqalar, hər birinizin axşamı xeyir olsun. Bugün onlayn iştirakçı sayımız çoxdur. Təkrardan özümü təqdim edim. Mən Natəvan Tağzadə, Azərbaycan Kardiologiya Cəmiyyətinin Gənc Kardioloqlar işçi qrupunun rəhbəriyəm. Və adəti üzrə hər həftədə bir dəfə biz bu onlayn seminarları keçiririk. Sizləri aktiv olmağa və hər həftədə bir dəfə bu seminarlara qoşulmağa dəvət edirəm. Bugün bizim mövzumuz protez qapaqların müasir diaqnostikasıdır, müasir idarə olunmasıdır. Çıxışçımız Gənc Kardioloqlar işçi qrupunun üzvü Türkan doktor olacaq. Moderator qismində isə Türkiyədən bizə qoşulan Gülnar doktor olacaq. Buyurun Türkan doktor, hazırsınızsa başlayaq və sizdən xahiş edirəm hər kəs öz mikrofonunu bağlasın. Buyurun. Çox sağ olun Natəvan doktor. Sizə də təşəkkürümü bildirirəm. Belə bir layihə irəli sürmüsünüz. Mövzunun adı ürəyə verilən ikinci şans, protez ürək qapaqlarının müasir idarə olunması. Bacardığım qədər görüntüləmə və hissəsinə də, qayıtların hissəsinə də toxunacağım. Gülnar doktorla birlikdə inşallah. Şeyim gətir bir dənə qoyun. Köynəmizin birini gətir, təzəni söylüyorum. Doktor, Marif doktor, zəhmət olmasa mikrofonu bağlayarsınız. Yəni bunu mən əslində eləyə bilərəm, amma hardan eləyirəm bilmirəm. Gülnar doktor ilə birlikdə inşallah eğitici bir seminar olar deyə düşünürəm. Başlayaq. Əvvəlcə başlayaq protez ürək qapaqlarının təsnifatı. Təsnifatına görə 3 qrupa bölünür. Mexaniki qapaqlar, cərrahi bioloji qapaqlar, transkateter bioloji qapaqlar. Mexaniki qapaqların da öz növləri vardır. Bunlardan biri Ballenkeg, nümunəsi Start Edwards'dır. Single tilting, nümunəsi Medtronic'dir. Bileflet mexaniki qapaqlar, nümunəsi Carbomedics və Jude Medical'dır. Cərrahi bioloji qapaqlara ksenograflar aiddir. Bunlar da porsain və bovine olaraq iki qrupa bölünür. Donuz qapağı və inək perikardı. Daha sonra homograft və autograft. Autograftda Ross proseduru aiddir. Ross proseduru nədir? Deməli, xəstənin pulmonar qapağı çıxarılır, art pozisiyasına yerləşdirilir, pulmonara isə homograft yerləşdirilir. Transkateter bioloji qapaqlar, bunlar balloon expandable, self-expanding, intraanulyar olur.
Bunu da demək istəyirəm ki, cərrahi bioloji qapaqlardan ksenoqraflar stentli və stentsiz olur. Hal-hazırda stentli növündən daha çox istifadə edirik. Bəs xəstədə mexaniki və yaxud bioloji qapaq seçiminə təsir edən amillər nələrdir? Gəlin onları nəzərdən keçirək. Birinci amilimiz yaş amilidir. Gənc xəstələrdə əsasən mexaniki, yaşlı xəstələrdə bioloji qapaqlar üstünlük təşkil edir. Gözlənilən ömür müddəti, uzun ömür gözlənilən xəstələrdə mexaniki protez qapaqlar daha uyğun ola bilər. Həyat tərzi iniyel monitorinqinə uyğunluq və xəstənin həyat tərzi nəzərə alınmalıdır. Qanaxma riski, yüksək qanaxma riski olanlarda bioloji qapaqlar üstün tutulur. Tromboembolik risk, uzun müddətli antikoagulyasiya ehtiyacı qiymətləndirilməlidir. Hamiləlik ehtimalı, hamiləlik planlayan qadınlarda bioloji qapaqlar daha məqsəd uyğundur. Xəstənin seçimi, məlumatlandırılmış xəstənin qərarı mütləq nəzərə alınmalıdır. Gözlənilən ömür müddətinin qiymətləndirilməsi dedikdə yaş, cins, yanaşı xəstəliklər, etnik mənsubiyyət və coğrafi bölgə üstünlük təşkil edir. Protez qapaq funksiyasının qiymətləndirilməsində vacib klinik və exokardioqrafik göstəricilər vardır. Gəlin birinci başlayaq kliniki məlumatlardan. Qapaq əməliyyatının, yəni protez qapağının yerləşdirilməsinin tarixi, protez qapağın tipi və ölçüsü, boy, çəki və bədən səth sahəsi, yəni BCA, simptomlar və əlaqəli kliniki əlamətlər, arterial təzyiq, nəbz. Keçək exokardioqrafiyada nələrə fikir verməliyik? Bunu deyim ki, əvvəlcədən mexaniki qapaqlarda biz yarpaqçıqları okuderlər adlandırırıq, bioloji qapaqlarda isə bunları lifletlər adlandırırıq. Yarpaqçıqların və ya okuderlərin açılıb bağlanması, yarpaqçıqlarda qalınlaşma, kalsifikasiya və ya protezin müxtəlif hissələrində və yaxud ona yaxın sahələrdə anormal exogen sıxlıqların olub-olmaması, bu sıxlıqlar nə ola bilər? Kütlə, tromb, vegetasiya. Qapağın tikiş halqasının spring ring və ya stent karkasının bütövlüyü və stabilliyi, tikiş halqasının və ya stent karkasının mövqeyi, axın sürəti siqnalının konturu, pitch sürət və pitch təzyiq qradiyenti, orta təzyiq qradiyenti, axının VTI'si, daha sonra Doppler velocity index, aort protez qapaqlarında akselerasyon time, akselerasyon time'ın ejeksiyon time'a nisbəti, mitral və trikuspid qapaqlarda isə pressure half time, yəni PHT, daha sonra effektiv orifis alanı, regurgitasiyanın olub-olmaması, lokalizasiyası və ağırlıq dərəcəsi. Bunlar fikir verəcəyimiz əsas parametrlərdir. Bundan əlavə digər parametrlər də vardır ki, bunlara da fikir verməliyik. Sağ və sol mədəciyin ölçüləri, funksiyası, hipertrofiyası, sol və sağ qulaqcığın ölçüləri və funksiyası, yanaşı qapaq xəstəlikləri, pulmonar arterial təzyiqin qiymətləndirilməsi, venöz axın nümunəsi. Mitral qapaq üçün pulmonar vendə buna fikir veririk, trikuspid qapaqda isə hepatik vendə fikir verəcəyik bu axınlara. Bu şəkil nəyi izah edir bizə? Biliflet mexaniki qapaqlarda normal axın dinamikası və fizioloji washing jetlər. Belə baxanda əvvəlcə çox qarışıq bir şəkil kimi görünə bilər sizə, amma izahdan sonra görəcəksiniz ki, yəni çox aydın bir şəkildir və exoda fizioloji və patoloji jetlərə aid etmədə bu bizə çox köməklik göstərəcək. Gəlin əvvəlcə şəklin sol hissəsinə baxaq, yəni A və C. Bu sistol fazında aort pozisiyasında yerləşdirilmiş biliflet mexaniki qapaqdır. A-da biz buna yandan baxırıq, amma C-də yuxarıdan baxırıq. Biliflet mexaniki qapaqlarda oxla göstərdiyim sahə, bura mərkəzi sahədir. Buradan çıxan jetə mərkəzi jet deyilir. Qıraqdakılar isə lateral sahədir və buradan çıxan jetlər lateral jetlər adlanır. Deməli, burada effektiv orifis alanı dar olduğu üçün, bu sahə ümumiyyətlə dar olduğu üçün mərkəzi sahə. Buradan qan çox sürətlə keçir. Qan sürətlə keçir, daha sonra aortanın sinuslarına dəyir və burulğanlı axın yaradır.
Bu burulğanlı axın vortex adlanır. Vortex sözünün mənası özü burulğanlı axın deməkdir. Yəqin ki, protez qapaq qoymuş xəstəyə hamımız baxmışıq. Burada kolor gördükdə aortaya bir kolor qoyduqda EXO-da aortaya bir burulğanlı axın görürük. Bax, həmin axının fizikası budur. Vortex adlanır bu. Daha sonra keçək şəklin sağ tərəfinə B və D. Bura diastol fazında baxırıq biz indi aortaya. Deməli, ümumiyyətlə onu demək istəyirəm ki, heç bir mexaniki qapaq tam hermetik deyil. Buna görə də biz kiçik fizioloji jetlər görürük. İki növ jet müşahidə olunur. Biri Leakage regurgitan jetləri, buna closing volume jetləri də deyilir. İkincisi isə hinge floor, washing jetlər, oxlarla göstərilib burada. Washing jetlər adlanır bunlar. Ümumiyyətlə, lefletlərin bağlanması hinge adlanan sahədə baş verir, bu sarı oxda. Bu sahədə baş verir. Lefletlərin açılıb bağlanmasını isə menteşe təmin edir. Bu menteşedə, yəqin ki, bu qabarıqlığı hamı görür. Hinge gaps yazılıb bura. Bu qabarıqlığı hamı görür. Bu mikroskopik çıxıntılardır. Deməli, burada bu çıxıntıları qan yuyur. Qoymur ki, burada durğunluq yaransın və burada mexaniki qapaqda tromb, bu hissədə tromb yaranmasının qarşısını alır. Deməli, şəkildən də gördüyümüz kimi washing jetlər, yəni hinge flow jetlər simmetrik olur. Nisbətən başlanğıc hissəsi dar olur, daha sonra isə genişlənir. Bu şəkil nədir? Burada biz mexaniki qapağın özünü görürük. Gəlin baxaq nəyi var? Tikiş halqası var, orifisi var. Daha sonra burada dar orifisdir. Buradan bildiyimiz kimi mərkəzi jet çıxır. Bu yanlardan lateral jetlər çıxır. Orifis diametri var. Bir də toxuma annulus diametri var. Baxın, qapaqların üzərində ölçü verilir. Məsələn, götürək, bizdə model 19 mm qapaq ölçüsü verilib. Bu ölçü toxuma annulusun diametridir, orifisin diametri deyil. Yəni, bunu nəzərimizdə saxlayaq. Deməli, əgər, məsələn, bizim misalımızda 3 dənə eyni ölçüdə qapaq verilib. Qapaqlarımızın ölçüsü eynidir. Bu o demək deyil ki, bizim effektiv orifis alanımız eynidir. Qapaqların ölçüsü eyni olsa da effektiv orifis alanlarımız fərqli olur. Və effektiv orifis alanımız nə qədər geniş olarsa, bizim qradiyentimiz bir o qədər aşağı olacaq və protez xəstə uyğunsuzluğu, yəni mismatch daha az rast gəlinəcək. Birinci baxaq, 19 mm qapaq Masters. Deməli, burada qan axınında onun 56% iştirak edir. İkincisində Masters HP 72%, üçüncüdə isə 84%. Bu üç qapaq içərisində 84%-də effektiv orifis alanımız daha geniş olacaq, qradiyentimiz daha aşağı olacaq və mismatchimiz daha az olacaq. Bu şəkildə göstərilən oxlarla bizim simmetrik washing jetlərimizdir. Həmçinin burada da. Fikir verirsinizsə, başlanğıc hissəsi dardır, daha sonra genişlənir. Bu özü isə mərkəzi jetdir. Daha sonra art pozisiyasında bileflet mexaniki qapaq implantasiya olunubsa, burada pressure recover dediyimiz bir anlam var. Nədir bu anlam? Biz dedik ki, siz mənim oxu görürsünüz, Natavan doktor, yoxsa necə? Görsənir. Tamam. Effektiv orifis alanı, dar sahə dediyimizdə bu mərkəzi sahə nəzərdə tuturuq. Qan bu sahədən keçdikdə yüksək sürətlə keçir, amma təzyiq aşağı olur. Yüksək sürətlə keçdikdən sonra, daha sonra bu birisi nahiyələrdə artıq sürəti yavaşlamağa başlayır və kinetik enerjinin bir hissəsi çevrilir təzyiq enerjisinə. Buna pressure recover deyilir. Pressure recoverin bizə mənfi cəhəti nədir? Mexaniki bileflet qapaqlarda yüksək Doppler qradiyenti verir. Bu da hər zaman stenoz demək deyil. Bu pressure recover səbəbindən yaranan bir qradiyentdir. Ən çox da nə vaxt olur? Əgər asenla aortun ölçüsü
3 sm-dən kiçikdirsə, bileflet mexaniki qapaq varsa və kiçik orifisli protez qapaq varsa, ən çox pressure recovery onda görəcəyik biz. Bioloji protez qapaqlarda fizioloji requrtasiya nələrdir? Deməli, normal bioloji qapaqlarda kiçik requrtaj ejetləri müşahidə olunur. Stentsiz bioloji qapaqlarda, xüsusilə də homoqraflarda və autoqraflarda kiçik requrtaj ejetləri stentli qapaqlara nisbətən daha çox rastlanır. Bunlar normal protez funksiyasını əks etdirirlər. Patoloji protez qapaq jetləri hansılardır? İki formada olur. Bir mərkəzi santral jetlər, daha çox bioloji qapaqlarda olur. Bir də paravalvulyar jetlər, hər iki qapaq tipində müşahidə oluna bilir. Bu bioloji qapaqlarda fizioloji jetdə ağ oxla göstərilir. Mən də bir daha keçirəm üstündən, burada və burada. Art səviyyəsinə implantasiya olunmuş bioloji qapaqdır. Gəlin baxaq, protez qapaq disfunksiyası hansı qruplara bölünür? Protez qapaq disfunksiyası 4 əsas qrupa bölünür. Birinci qrup struktur qapaq degenerasiyası, ikinci qrup qeyri-struktur qapaq degenerasiyası, yəni disfunksiyası, üçüncü protez qapaq endokarditi, dördü isə tromboz. Struktur qapaq degenerasiyası dedikdə, deməli, protez qapağın özündə baş verən daimi və geri dönməyən dəyişikliklərdir. Burada əsas problem qapağın özündə olur. Buna nəyi misal gətirə bilərik? Mexaniki aşınmanı, sonra yarpaqçığın cırılması və yaxud zədələnməsini, yarpaqçıq fibrozlaşmasını, yarpaqçıq kalsifikasiyasını, stent və ya mən hara gəldim mənə deyil. Stent və ya sturların Zəhmət olmasa mikrofonu bağlayardınız, dəyərli doktorlar. Mikrofonu bağlayın, zəhmət olmasa. Struktur pozğunluqlar bioloji qapaqlarda mexaniki qapaqlara nisbətən daha çox rastlanır. Bunun da səbəbi bioloji toxumalardan istifadə olunmasıdır ona görə. Bir də onu bildirim ki, bioloji qapaqlarda kalsifikasiya və yaxud yarpaqçıq cırılması əsasən yarpaqçıqlarda və stent hissələrində müşahidə olunur. Qeyri-struktur qapaq disfunksiyası. Burada qapağın özündə problem olmur, lakin protez funksiyasının pozulmasına səbəb olan hallar vardır. Bu hallardan ən geniş yayılanı və ən əhəmiyyətlisi protez qapaq uyğunsuzluğu və yaxud mismatchi deyilir. Mismatchdə nə olur? Normal işləyən protez qapağın xəstənin bədən ölçüsünə nisbətən kiçik olması baş verir və yüksək transvalvulyar qradiyent yaranır. İkinci qeyri-struktur qapaq disfunksiyasına səbəb olacaq hal paravalvulyar qaçaqdır. Cərrahi qapaqlarda tikiş halqasının dehisensi nəticəsində PVL görə bilirik. Transkateter qapaqlarda stent karkasının yerli toxumaya tam oturmaması nəticəsində PVL görə bilirik. Dehisens ciddi ağırlaşmadır. Daha çox aortal qapaqlarda rast gəlinir. Dehisens üçün risk faktorlarımız nədir? Bildiyimiz kimi ən birinci yerdə bakterial endokardit durur, daha sonra cərrahi texnika, daha sonra qalxan aorta anevrizması, degenerativ qapaq çatışmazlığı, yerli qapağın ağır kalsifikasiyası. Son zamanlar TAVI proseduru bizim ölkədə də daha yayılıb. TAVI-dən sonra PVL yaradan əsas səbəblər nələrdir? Gəlin onlara baxaq. Qapağın ölçüsünün düzgün seçilməməsi, yarpaqçıq və yaxud anulyusun iri kalsifikasiyası, qapağın natamam açılması və yanlış implantasiya dərinliyi. Digər qeyri-struktur səbəblər nədir? Panus səbəbindən yarpaqçıq hərəkətinin məhdudlaşması, implantasiyadan sonra ürək boşluğunun genişlənməsi, qapaq embolizasiyası. Gəlin baxaq, yaxşı, panus nədir? Anulyus ətrafında inkişaf edən fibroz toxumadır. Yarpaqçıqların hərəkətini məhdudlaşdırır və qeyri-struktur qapaq disfunksiyasına səbəb olur. Mexaniki və bioprotez qapaqlarda eyni tezlikdə rast gəlinir. Mitral mövqedə risk artan mövqedən 3 dəfə yüksəkdir. Panus həmçinin trombda da birlikdə rast gəlinə bilər. Dedik ki, qeyri-struktur qapaq disfunksiyasının əsas səbəbi protez qapaq uyğunsuzluğu mismatchdir. Artal pozisiyada mismatchə baxaq, daha sonra isə mitrala keçəcəyik. Protez
xəstə uyğunsuzluğu nədir? Protez aortal qapağın effektiv orifis sahəsi, yəni EOA-sı xəstənin bədən ölçüsünə və normal qan axının tələbatına görə çox kiçik olduqda yaranır. Qapağın strukturunda heç bir patoloji görməyəcəyik. Qapaq strukturu tamamilə normaldır. Yarpaqcıqlar normal hərəkət edir. Effektiv orifis alanı da normaldır. Burada bizim üçün əsas olan göstərici indekslənmiş effektiv orifis alanıdır. Onu da necə tapırıq? Effektiv orifis alanını 5 sayıya bölürük. Mismatchdə nə baş verir? Transvalvulyar sürət artır, qradiyent artır və funksional stenoz yaranır. KT-də bunu necə görəcəyik? Yarpaqcıqların xəstəyə KT-yə saldıqda yarpaqcıqların normal hərəkətini görəcəyik, protezin ölçüsünün normal olduğunu görəcəyik. Stent giriş sahəsi normaldır. Həmçinin burada tromboz, kalsifikasiya, pannus, qapaq obstruksiyasını da görmək olar. Vacib 2 məqama toxunmaq istəyirəm burada mismatchdə. Birincisi, mismatch həmişə yüksək qradiyent yaratmır. Əgər axın aşağıdırsa, low flow axın varsa, mismatch olsa belə biz qradiyenti normal görürük. Bu vəziyyət low flow mismatch adlanır və pis proqnozla əlaqədardır. İkinci isə piyələnməyə diqqət eləməliyik. Əgər body mass indeksi 30-un üzəri olarsa, indekslənmiş effektiv orifis alanı mismatchin ağırlığını olduğundan artıq göstərə bilər. Bu səbəbdən piyələnmiş xəstələr üçün ayrıca sərhəd dəyərləri istifadə edilir. Aortal qapaqlarda ağır mismatchin cut-off'u nədir? 0,65-in altı artıq biz burada ağır mismatchi göstərir. Mismatchin uzun müddətli nəticələri nə ola biləcək? Sağ qalma azalacaq, ürək çatışmazlığı artır, hospitalizasiya artır və struktur qapaq degenerasiyası daha tez inkişaf edir. Yaxşı, qarşısını necə alaq? Daha böyük protez seçilməlidir, TAVI düşünülməlidir, aort kökü genişləndirilməsi əməliyyatı nəzərdən keçirilməlidir. Mitral qapaqda mismatchə baxaq. Burada da eyni ilə aortdakı kimi qapağın strukturunda, yarpaqcıqlarda heç bir problem olmayacaq, effektiv orifis alanı normal olacaq. Yenə də indekslənmiş effektiv orifis alanına istifadə edirik. Burada əsas diqqət yetirəcəyimiz məqam nədir? Biz burada mitral qapaq üçün EOA-nı hesablayanda pH üsulundan istifadə etməyəcəyik. Pierre kvadratı vurulsun Luvot VTI, bölünsün protez qapaq VTI, o üsuldan istifadə edəcəyik. Oradan hesablayıb EOA-nı 5 sayıya bölüb indekslənməni tapacağıq. Ağır mismatch üçün cut-off dəyərimiz 0,9-un aşağısıdır, 0,9-dan aşağıdır. Yaxşı, uzun müddətli mismatchin nəticələri nə ola bilər? Sağ qalım azalacaq, ölüm riski artacaq və davamlı pulmonar hipertenziya baş verəcək. Bu cədvəl deməli bu cədvəldə aort və mitral qapaq üçün indekslənmiş effektiv orifis alanı verilir body mass indeksinə əsasən. Xəstənin əgər body mass indeksi 30-dan aşağıdır, ciddi mismatch 0,65-dən aşağı olduqda ciddi mismatch, ağır mismatch düşünəcəyik. Əgər body mass indeksi 30-dan yuxarıdırsa, artıq cut-off dəyərimiz 0,55 və 6 olacaq. Mitral üçün body mass indeksi 30-dan kiçikdirsə, cut-offumuz 0,9 və 6. Body mass indeksi 30-dan yuxarıdırsa, cut-offumuz 0,75 və 6 olacaq. Bu cədvəli qoyma məqsədim nədir? Təbii ki də bu rəqəmləri çoxumuz əzbərləmirik. Sadəcə belə bir cədvəl olduğunu qeyd etmək istəmişəm və praktikamızda bundan istifadə etməliyik. Üçüncü səbəb dedik ki, protez qapaq disfunksiyasına səbəb olan üçüncü hal endokarditdir. Yayılma tezliyi 1,6% təşkil edir. Əməliyyatdan sonra istənilən dövrdə inkişaf edə bilər. Mexaniki qapaqlarda əsasən tikiş halqasından başlayır və aşağıdakı ağırlaşmalara səbəb olur.
PVL, yəni paravalvulyar qaçaq, abses, qonşu strukturlara yayılma, yəni fistula yaradır. Bioprotez qapaqlarda infeksiya adətən yarpaqcıqlardan başlayır. Daha sonra isə tikiş halqasına və paravalvulyar nahiyəyə yayılır. Nə inkişaf eləyər burada? Paravalvulyar abses inkişaf eləyə bilər. Protez qapaqlarda daha çox rastlanır. Özəlliklə də aortal mövqedə psevdoanevrizma yarana bilər. Bir də infeksiyalaşmış psevdoanevrizma, fistula. Paravalvulyar absesin qonşu ürək boşluğuna drenajı, həmçinin infeksiya qapaq hüdudlarından kənara yayıldıqda iki ürək boşluğu arasında anormal əlaqə yaradır, fistula yaradır. TAVI sonrası endokardit, dediyim kimi son dönəmlərdə TAVI implantasiyalarının sayının artması ilə əlaqədir. TAVI sonrası endokardit də artıq getdikcə daha vacib kliniki problemə çevrilmişdir. Sağ tərəf qapaqları daha çox endokarditə meyillidir, 12-20 dəfə soldan. Birinci şəkildə bu gördüyümüz absesdir. Abses boşalandan sonra psevdoanevrizma inkişaf eləyir. İçərisi boşdur. Burada dehiscens görürük, ayrışma və paravalvulyar ciddi axın. ABCD şəkli bu fistulanı göstərir. Deməli, B-də art protez qapaqdan RV-yə bir fistulanın yarandığını görürük. Burada isə artıq lubotdan RV-yə fistula yaranıb, axın da var. Dördüncü hal tromboz halı idi. Yayılma tezliyi 0,38%-dir. Mexaniki qapaqlar bioprotez qapaqlardan daha trombogenikdir. Amma düzgün antikoagulyasiya olduqda risk bioprotez qapaqlara yaxındır. Tromb adətən yumşaq exogenli kütlə kimi görünür. Bəzən intrakardiyak trombla birlikdə rast gələnə bilər. Bioprotez qapaqlarda yarpaqcıqların qalınlaşması şəklində görünə bilər. Bioprotez qapaqlarda yarpaqcıqların qalınlaşmasını KT-də daha aydın görəcəyik. Bundan sonraki slaytlarda ona toxunmuşam. Çünki guideline-da da artıq KT-nin rolu daha da önə çəkilib. Burada hipoatenuate leflet qalınlaşması kimi görəcəyik. Yarpaqcıqların qalınlaşması və aşağı atenuasiyalı görünüş. Transtoraksik exokardiografiyadan sonra protez qapaqlarının multimodal görüntülənməsində hansı müayinə üsullarına üstünlük verə bilərik və məhdudiyyətləri nədir, onlara toxunmaq istəyirəm. İkinci müayinə üsulumuz transezofageal exokardiografiyadır. Mitral qapaqların ən yaxşı görüntülənməsini təmin edir. Burada leflet oklüder hərəkətinin qiymətləndirilməsi, həmçinin disfunksiya səbəbinin müəyyənləşdirilməsi, kiçik və mobil vegetasiyaların aşkarlanması, dehiscens, abses və psevdoanevrizmaların aşkarlanması üçün istifadə edirik. Böylə çatışmazlığı olan xəstələrdə əks göstərişi yoxdur. Həmçinin reanimasiya və təcili yardım şəraitində də istifadə edə bilərik. Məhdudiyyəti nədir? Qapağın və probun mövqeyindən asılıdır. Yaxın sahə artefaktları uzaq strukturların görüntülənməsini çətinləşdirə bilir. Həmçinin pulmonar qapağın dəyərləndirilməsi biraz çətinlik törədir. Daha sonra intrakardial exokardiografiya. Bu, mən bildiyim qədərilə bizim ölkədə icra edilmir. Femoral vendən burada femoral vendən işləm icra edir. Ultrasəs kateteri femoral vendən göndərilir ürəyə. Pulmonar qapaq, trikospid qapaq və ürəyin ön strukturlarının qiymətləndirilməsi üçün ən yaxşı üsullardan biridir. Məhdudiyyəti nədir? 3D görüntülərdə sektor sahəsi dardır. Məkan və zaman rezolyasiyası məhduddur. KT müayinəsi leflit oklüder hərəkətin yaxşı görüntülənməsini təmin edir. Həmçinin pannus, kalsikasiya və leflit qalınlaşmasının qiymətləndirilməsini təmin edir. Dehiscens, abses, psevdoanevrizmaların aşkarlanmasında bizə köməklik göstərir. Həmçinin çoxsaylı protez qapaqlar olduqda KT müayinəsi çox informativdir. Məhdudiyyəti nədir? Hemodinamik qiymətləndirmə aparılmır. Regurtasiya dərəcəsi birbaşa qiymətləndirilmir və nefrotoksiklik riski var. Yəni, böylə çatışmazlığı olan xəstələrdə əks göstəriş ola bilir.
Kardiyak MRT burada requrjdan həcm və fraksiyanın hesablanması kardiyak MRT-yə əsaslanır. Həmçinin leflet qalınlaşması və pleyer yarpaqçıqlarının qiymətləndirilməsini də burada görə bilərik. Böyük dehisens və psevdoanevrizmaları da aşkarlaya bilir. Məhdudiyyəti nədir? Məkan və zaman rezolyasiyası T-dən və KT-dən aşağıdır. Protez artefaktlar mexaniki qapaqların qiymətləndirilməsində mexaniki qapaqların qiymətləndirməsini çətinləşdirir. Bir də kiçik və yüksək hərəkətli vegetasiyaları görünməyə bilər burada. Həmçinin atrial fibrilyasiya və ritm pozğunluqları görüntü keyfiyyətinə çox təsir edir. Digər müayinə üsulları nədir? Sain fluoroskopi nəyi göstərir? Mexaniki qapağın hərəkətliliyini, diskin açılma və bağlanma bucaqlarını, baza halqasının əyilməsini. Məhdudiyyəti nədir? Bioprotez qapaqlarda dəyəri azdır, hemodinamik məlumat vermir, radiasiyası var. Kardiyak kateterizasiya təzyiq qradiyentləri, effektiv orifis alanı, requrtasiya dərəcəsini təyin etməyə bizə köməklik edir. Məhdudiyyəti nədir? İnvazivdir, ağırlaşma riski var. Mexaniki qapaqdan kateter keçəndə daha çətin olur. Kardiyak PET endokarditdə iltihab aktivliyini, həmçinin degenerasiya riskini təyin etməyə bizə köməklik göstərir. Məhdudiyyəti nədir? Bahalıdır, hər yerdə mövcud deyil. İlk bir il yanlış pozitiv ola bilər. Protez aort qapaqların exokardioqrafik dəyərləndirilməsi. Exokardioqrafiyada protez aort qapağına baxanda nələri fikir verməliyik, nələri hesablamalıyıq? Pitch sürət, pitch qradiyent, orta qradiyent, jet konturu, akselerasiya vaxtı, DVI, EOA, requrtasiyanın mövcudluğu, yeri və ağırlığı, LV ölçüsü, LV funksiyası, LV hipertrofiyası. Bir də mütləq protez qapaq qoyulmuş xəstə bizə gəlirsə, əvvəlki exosunu ondan soruşuruq. Əməliyyat nə vaxt olub, onu soruşuruq. Qapağın növünü və ölçüsünü, yəni əvvəlki protokoldan və yaxud da ki, əlindəki sənəddən alıb rapora qeyd etmək lazımdır. Həmçinin arterial təzyiq, nəbz, sinus ritmidirsə onu qeyd etməliyik, AFED-dirsə onu qeyd etməliyik. Protez aort qapaqda bu cədvəl çox qəşəng cədvəldir. İlkin fikir yürütməyə köməklik göstərir. Xəstə gəldi, art protez qapaqda CV qoyduq. Velocity 3-ün üzəridir. Əvvəlcə CV-dən yaranan əyrinin formasına fikir veririk. Baxın, ciddi olanda daha yumru və gec pik edən bir əyri olur. Ondan sonra akselerasyon time'a fikir veririk. Akselerasyon time 100-ün altıdırsa, akselerasyon time'ın ejeksiyon time'a nisbəti 0,37'nin aşağısıdır. Bunu hesabladıq. Daha sonra DVI hesablayırıq. DVI 0,3'ün üzəridir. Normal ABR ola bilər. Bu hesablamanı apardıq. DVI amma 0,29, 0,25 arasındadır. Düşünə bilən stenoz oluna bilər, ehtimal edilən stenoz ola bilər. Akselerasyon time 100-ün üzəridir. Bu nisbət 0,37'nin üzəridir. DVI 0,25'in aşağısıdır. Bu əhəmiyyətli stenozun olduğunu göstərir. Burada akselerasyon time'ın hesablanması verir və bunu qoyma səbəbim əsas əyriyə də fikir verməyimizdir. Normalda necə olur, obstruksiya olduqda necə olur. Artan mövqedə protez qapaqlarının Doppler parametrləri. Birinci dediyimiz kimi jet sürətinin konturuna fikir veririk. Dedik dairəvi, gec pik edən simmetrikdir. Və ayaqçı zəlvəldə bildiyimiz kimi akselerasyon time'a fikir veririk. 100-ün üzəri əhəmiyyətli stenozdur. Akselerasyon time'ın ejeksiyon time'a nisbəti 0,137'nin yuxarısı əhəmiyyətli stenozdur. Pitch sürət 4-ün üzəri əhəmiyyətli stenozdur. Cərrahi aort qapaq üçün orta qradiyent 35'in üzəri ciddi stenozu göstərir. DVI 0,25'dən aşağı ciddi stenozu göstərir.
Effektiv orifis alanı EOA referansdan 2 standart sapma kiçik. Bir standart sapma 0.2 kvadrat santimetrdir. 2 standart sapma 0.4 kvadrat santimetr eləyəcək. Məsələn, tutaq ki, bizim xəstəmizdə effektiv orifis alanı 2 kvadrat santimetrdir. 2 standart sapma olduqda plus minus 0.4 ilə hesablayacağıq. Tavi üçün orta qradiyent əgər 20 mm civə sütunu artıbsa, bu əhəmiyyətli stenozdur, bazaldan. DVI 0.2 və üzəri və yaxud da 40% və üzəri azalıbsa, ciddi stenozdur. EOA 0.6 kvadrat santimetrin üzəri və yaxud 50% azalıbsa, ciddi stenozdur. Yazıq atırı özünü öldürürdü. Niye? Oradan gidip vasıtasını. Protez aortal qapaqlarda müxtəlif ağırlaşmalarda katenin roluna baxaq. Bayaq vurğulamışdım ki, kate artıq protez qapaqlarda guideline-da öncərgələrə çəkilib. Mexaniki leflet disfunksiyası. Açılma bucağına baxırıq katedə. Normada 73 bileflet mexaniki qapaqlarda, ümumiyyətlə bileflet qapaqlarda 73-90%, monoleflet mexaniki qapaqlarda 60-80% olur. Asimetrik və yaxud məhdud leflet hərəkətini burada görə bilirik. Protez xəstə uyğunsuzluğu, kiçik effektiv orifis sahəsi görürük, normal leflet hərəkəti görürük, kütlə yoxdur, tromb yoxdur. Protez dehisensi, anulus ilə tikiş halqası arasında boşluq görəcəyik burada. Dehisensi göstərən əsas əlamətlərdən biri rocking motiondur. Qapağın anulusla birlikdə hərəkət edilməsidir rocking motion. Rocking motion 15 dərəcənin üzəri əhəmiyyətli dehisensi və paravalvular axını düşündürür. Paravalvular qaçaq, protezin tikiş halqası ətrafında kontrastla dolan kanal qapağın proksimal və distal lumenlərini birləşdirir. Şəkildə də görünür. Endokardit, böyük vegetasiyalar, 1 cm-in üzəri olan vegetasiyalar, lefletdə və yaxud tikiş halqasında, adətən aortal qapağın ventrikul tərəfində görəcəyik. Həmçinin aortal divarda qalınlaşma, perivalvular iltihab, mediastinal qaz, başqa bir endokardit ağırlaşması olan abses, psevdoanevrizma varsa bunları görəcəyik. Həmçinin tromb və panus ayrımını həyata keçirəcəyik burada. Bildiyimiz kimi, tromb cərrahiyyədən erkən sonra yaranır, hərəkətli qeyri-müntəzəm kütlədir, adətən aortal tərəfdə yerləşir, attenuasiyası aşağıdır, 200-dən aşağıdır. Panus cərrahiyyədə gec dövrdə yaranır, adətən ventrikul tərəfdə yerləşir, attenuasiyası yüksəkdir, 200-ün üzəridir. Halt və ham, hipodens leflet qalınlaşması bu halt adlanır və lefletin hərəkət məhdudiyyəti ham adlanır. Antikoagulyasiya ilə yaxşılaşa bilən bir vəziyyətdir. Aort disseksiyasında həmçinin kate müayinəsində görə biləcəyik. Deməli, bu TAVI prosedurundan təxminən 4 ay sonra 23 mm ölçüdə Sapien 3 qapağı implantasiya olunub. Qapaq üzərində min qradiyent, orta qradiyent 28 mm civə sütunudur, pik sürət 3.6-dır. Qırmızı oxlarla fikir versəniz əgər, həm B-də, həm də C-də hipotenasiyalı qalınlaşma görəcək. Normalda bioprotez qapaqlar katedə belə görünmür. Bu aşırı qalınlaşmadır, buna halt deyilir və D-də artıq hərəkət pozulduğunu görəcəyik. Buna isə hypotenation affective motion deyilir. Düzələ bilən bir haldır. Effektiv antikoagulyasiyadan sonra xəstəyə yenidən kate çəkilir. Deməli, ortalama 1000 qradiyent 14 mm civə sütununa qədər enir və yenidən katedə artıq bioprotezin öz funksiyasını bərpa etdiyini görəcəyik. Baxın, C ilə C şəklində baxın. Burada bioprotez necə qalındı, amma C-də artıq nazik olub antikoagulyasiyadan sonra, həmçinin B ilə F-də də. Hərəkəti də D-də, hərəkət məhdudiyyətini burada hamımız görürük. Burada artıq normaldır. Bioprotez qapaqlarda stenoz olduğu kimi, bioprotez aortal qapaqlarda stenoz olduğu kimi, protez aortal qapaq regurgitasiyasının ağırlıq dərəcəsini qiymətləndirməyimiz vacibdir.
Deməli, levenin ölçüsü adətən ağır hallarda dilatasiya etmiş olur. Mərkəzi jetin luvot diametrinə nisbətinin faizlə ifadəsi 65-in üzəridirsə ciddi regurtasiya düşünürük. Vena kontrakta 6 mm-in üzəridirsə ciddi regurtasiya düşünürük. Vena kontrakta sahəsi 0.3-ün üzəridirsə yenə ciddi düşünürük. PVR çevrəsi yayılması faizlə 30-un üzəridirsə yenə ciddi düşünürük. PHT 200-dən kiçikdirsə ciddi düşünürük. Enən aortada holodiastolik revers axın varsa ciddidir. Regurjdan həcm 60-ın üzəri, regurjdan fraksiya 50-nin üzəridirsə bunlar artıq ciddi aortal qapaq regurtasiyanın olduğunu göstərir. Bu da yenə çox gözəl cədvəllərdən biridir. Düzdür, başlanğıcda biraz qarışıq görünür. Amma bu cədvəldəki kimi bəzən hər şey asan olmur. Bu göstəricilər olmur ki, biz deyək ki, hə, bu xəstədə protez qapaqdan sonra ağır aort çatışmazlığı var. Ona görə bu cədvələ baxırıq. Əvvəlcə yüngül yoxsa ciddi aort çatışmazlığı olduğunu bilməyimiz üçün bəzi kriteriyalar var. Yaşıl qutuda olanlara baxaq. Vena kontrakta 0.3-ün aşağısı, vena kontrakta sahəsi 0.1-in aşağısı, mərkəzi jetin luvota nisbəti 25%-dən aşağıdırsa, PHT 500-dən yuxarıdırsa və enən aortada holodiastolik axın yoxdur. Bu 7 göstəricidən ən azı 4 və üzəri varsa xəstəmizdə, biz buna rahatlıqla yüngül aort çatışmazlığı deyə bilirik. Yüngül aort, protez aort çatışmazlığı deyək. Yüngül protez aort çatışmazlığı deyə bilirik. İndi çəhrayı rəngdə olan qutuya baxaq. Burada da yenə vena kontrakta 6-nın üzəri, jet ariyası 65-in üzəri, PHT 200-dən aşağısı, enən aortada holodiastolik axın var. Burada da yenə 7 göstəricidən ən azı 4 və üzəri varsa, rahatlıqla biz buna ciddi aort çatışmazlığı deyə bilirik. İndi gəldik əsas çətin məqama. Yaşıl qutudakı kriteriyalardan 2-3 kriteriya var xəstəmizdə. Onda biz buna artıq başqa kəmiyyətlər də baxmalıyıq. Deməli, 2-3 kriteriya buradan varımızdır. Xəstəmizə regurjdan volüm hesablayırıq. 30-dan aşağıdırsa, regurjdan fraksiya 30%-dən aşağıdırsa, EROA 0.1 cm-dən aşağıdırsa, biz buna yenə də yüngül protez aort regurtasiyası deyə bilirik. Yenə də yaşıl qutudan 2-3 kriteriyamız var. Keçirik sarı qutuya. Regurjdan volüm 30-59-un arasıdır. Regurjdan fraksiya 30-49-un arasıdır. EROA 0.1-0.29-un arasıdır. Biz buna orta protez aort çatışmazlığı deyəcəyik. Çəhrayı qutudan 2-3 kriteriyamız var. Regurjdan volüm 60-ın üzəridir. Fraksiya 50-nin üzəridir. EROA 0.3-ün üzəridirsə, ciddi aort çatışmazlığı deyəcəyik, protez aort regurtasiyası. Yenə də çəhrayı qutudan 2-3 kriteriya var. Sarı qutudakılar, çəhrayı qutuda 2-3 kriteriyamız var. Plus da xəstəmizdə sarı qutudakı göstəricilər varsa, biz buna orta deyəcəyik. Son olaraq aort protez qapaqlar üçün key points demək istəyirəm. Transtoraksik echo qeyri-kafi olduqda və yaxud aort kökü posterior anus patologiyası şübhəsi varsa, xəstəmizi Tİyə yönləndiririk. Mexaniki qapaq leftletlərinin hərəkəti qiymətləndirilə bilmirsə, KT və yaxud fluoroskopiya yönləndiririk. Protez stenozu şübhəsində Doppler bütün mümkün pəncərələrdən aparılmalıdır. Mümkün olduqda PEDOF probundan istifadə olunur. Xəstədə yüksək qradiyent aşkarlandıqda mütləq aşağıdakı hallar istisna edilməlidir. High flow vəziyyət, yəni yüksək axın vəziyyəti, mismatch, supra və subvalvular obstruksiya, pressure recover. Protez stenozunun qiymətləndirilməsi üçün ən azı flow dependent parametr və flow independent, yəni flow dependent və flow axından təsirlənən və axından təsirlənməyən parametrlər birlikdə istifadə olmalıdır. Yəni biz bir parametrə görə, məsəl üçün
xəstədə aorta sivi qoyduq, velocity artıb, tamam, qradiyent artıb, bu xəstə yenidən qapağında nəsə problem var, qapaq stenozu olub, belə bir şey deyə bilmərik. Bir neçə parametrlərə əsaslanmalıyıq. Tabii qapaqlarında lobot diametri və sürəti stentin dərhal proksimalından ölçülməlidir. Aorta regurgitasiyası dərəcəsi qeyri-müəyyən olduqda T, KT və yaxud da ki, MRT ilə əlavə qiymətləndirmə aparılmalıdır. Bir də yaxşı olar ki, pre-op bütün xəstələrimizdə lobotun diametri rapora qeyd edilsin. Çünki post-op xəstələrdə artefaktlara görə və yaxud görüntü keyfiyyətinin pis olmasına görə lobot diametrini düzgün ölçə bilmirik. O da bizə EOA hesablayanda yəni səhvliklər verir və onu düzgün hesablaya bilmirik. Mitral protez qapağının qiymətləndirilməsi, ümumiyyətlə mitral pozisiyada olan həm bioprotez, həm də mexaniki qapaqları qiymətləndirərkən nəyə fikir verməliyik? Pitch velocity-yə fikir verməliyik. 1000 ortalama qradiyentə mütləq xəstədə nəbz qeyd edilməlidir, xəstənin ritmi qeyd edilməlidir, təzyiqi qeyd edilməlidir. PHT, DVI, EOA, sonra regurgitasiyanın çatışmazlığın lokalizasiyası ciddiyyəti, LV-nin funksiyası və ölçüsü, sol qulaqcığın ölçüsü, sağ mədəciyin ölçüsü və pulmonar arteriya təzyiqi mütləq qiymətləndirilməlidir. Bu mitral protez mitral qapaq stenozunu dəyərləndirmək üçün ən gözəl cədvəllərdən biridir. Birinci pitch velocity-yə baxırıq. 2.5-in üzəridirsə əhəmiyyətli ciddi stenozdur. 1000 qradiyent onun üzəridirsə əhəmiyyətli ciddi stenozdur. Deməli, burada protez mitral qapağının VTI-sini lobotun VTI-sinə nisbəti 2.5-in üzəri ciddi stenozu göstərir. EOA 1-in altı ciddi stenozdur. PHT 200-ün üzəri ciddi stenozdur. Bu cədvəldə ən gözəl göstərici PHT və bu VTI nisbəti çox gözəl göstəricidir. Ümumiyyətlə, bunu yadda saxlamağa çalışaq ki, əgər mitral qapaqda, məsələn, biz CV qoyduq, yüksək velocity var, qradiyent yüksəkdir. Amma PHT-miz 130-un altıdırsa, bu qapağın özündə olan patologiya ilə əlaqəli deyil. Qeyri-strukturlar patologiya, yəni qapaqdan kənar patologiya ilə əlaqəlidir. Qapağın özündə bir patologiya olanda, yəni PHT qalxır, 200-ün üzəri olur. Protez mitral qapaq regurgitasiyasının dəyərləndirilməsi. LV ölçüsü çox vaxt dilatə olur. Daha sonra geniş mərkəzi jeti olur. Çox vaxt 8 kvadrat santimetrin üzəri. Flow convergence geniş olur. Jetin sıxlığı daha sıx olur. Jetin konturu yəni erkən piklənir, triangulyar olur. Pulmonar venada sistolik revers axın görəcəyik. Vena kontrakta 7 mm-in üzəri, regurgitan volüm 60-ın üzəri, fraksiya 50-nin üzəri, EROA 0.4-ün üzəri. Bunlar artıq ciddi protez mitral qapaq çatışmazlığını göstərir. Mitral qapaqda key pointsləri nəyi verə bilərik? Dediyimiz kimi qapağın növü və ölçüsü bilinməlidir. Əsas qiymətləndirmə üzrə transtorasik və T-dir. Echo raporunda mütləq pitch velocity, 1000 gradient, PHT, EOA, DVI, heart rate verilməlidir. Mexaniki mitral qapaqlarda çox vaxt ciddi mitral çatışmazlıq transtorasikdə gizlənir. Biz bunu T-də daha çox görürük. T, mitral protezdən qiymətləndirməsinə əsas üsuldur. KT struktur okuder hərəkəti PV-nin qiymətləndirilməsində kömək edə bilər bizə və MRT mitral çatışmazlığın kəmiyyət qiymətləndirilməsi və LV-nin remodelləşməsini bizə göstərir. Yəni də yüksək qradiyent tək başına protez stenozu diaqnozu qoydurmur. PHT-nin də yüksəlməsi həqiqi obstruksiyanı dəstəkləyir.
Bu cədvəllər niyə qoydum? Bu art pozisiyasında protez qapaq üçün olan cədvəldir. Deməli, qapağın niyə deyirəm ki, biz vurğuluyoruz ki, qapağın növü, ölçüsü mütləq yazılmalıdır. Çünki biz burada qapağın adı tutaq ki, daha sonra ölçüsü 21, 1000 qradiyenti necə olmalıdır burada yazılıb və EOA-sı necə olmalıdır. Biz aldığımız göstəriciləri bunlarla müqayisə etməliyik. Bu artal qapaq üçündür. Əslində bu cədvəllər çoxdur. Mən sadəcə bir hissəsini qoydum. Bu da mitral qapaq üçündür. Bundan sonraki hissəmiz artıq guideline-a keçir. Nativan doktor, Günlər doktorun nəsə əlavə eləmək istədiyi bir şey varmı? Mənim sualım olacaq Türkan, ya sənə, ya Gülnar doktoru cavab verə bilər. Məlumat həddən artıq çoxdur. Toparlayası olsaq, ilk olaraq biz EXO-da protez qapaqlarda nələrə baxmalıyıq? Çünki aramızda yeni başlayan həkimlərimiz var, rezidentlərimiz var. Ən önəmli, çünki sadaladığımız parametrlər həqiqətən çoxdur. Yəni hər birimiz bu qədər parametri ölçürükmü? Yəni ona baxdığımızmı olur? Ona görə ideal görüntümüz mü olur? Düşünürəm ki, xeyr. Ona görə də yəni toparlayası olsaq, necə dəyərləndirək? İlkin olaraq nədən başlayaq? Tamam. Məsələn, mitral qapaq üçün deyirəm. Xəstə gəldi bizə. Bir raporunu alırıq. Xəstə əməliyyat, nədən əməliyyat olunub? Raporda qapağın ölçüsünü, adını və əməliyyat tarixini öz EXO raporumuzda qeyd edirik. Əvvəlki EXO-sunda olan ölçümlərə baxırıq. Əsas da qradiyent, EOA, çünki özümüzünə müqayisə etməyə. Daha sonra nə edirik? Deməli, mitral üzərinə CV qoyulur. Bir də mitralda mütləq ritm qeyd edilməlidir. Raporda xəstə sinus ritmindədirsə o qeyd edilməlidir, AP'dədirsə qeyd edilməlidir. Heart rate mütləq şəkildə qeyd edilməlidir. Bir də təzyiq rapora qeyd edilir. Bəli, flow vəziyyətlərinə görə. Bəli. Daha sonra mən məsəl üçün bu cədvəl üzrə olan göstəriciləri alıram xəstədə. Pitch velocitesini alıram. 1000 qradiyentini yəqin ki, hamımız ölçürük onsuz da. Sonra protez qapaq üzərindən VTI-yi hesablayıram və Lvot VTI-sini hesablayıram. Bunları bir-birinə bölürəm, nisbəti və PHT-si. PHT-si mütləq qeyd edirəm. Əslində EOA-sını da qeyd etməliyik, amma işte bəzən xəstə sayının çoxluğuna görə, yəni bəzən EOA-nı unuduruq. Amma EOA-da qeyd olmalı. Yəni bu cədvəl üzrə məncə bu 5 göstərici mütləq rapora qeyd olunmalıdır. Yəni də Günlər doktorun əlavəsi varsa buyursun. Mən salamlayıram hər kəsi. Mən normalda öz pratiğimdə ilk öncə xəstənin raporunu istəyirəm. Əgər varsa, mütləq ilk rapora baxıram. Çünki rapor dediyim, yəni əməliyyat raporundan bəhs edirəm. Çünki əməliyyat raporundakı olan qapaq nömrəsi mənə bir çox yol göstərir. Əgər bir xəstəyə 19 nömrə bir qapaq taxılıbsa, xüsusilə bir kişi xəstədirsə bu daha çox məni mismatchə yönləndirir. Çünki 19 nömrə qapaq çox kiçik bir qapaqdır, EOA-sı. İlk rapora baxıram. Əgər rapor varsa, bu mənim işimi çox asanlaşdırır. Rapor yoxdursa, bizdə e-nabız sistemi var. Oradan baxıram. Bilmirəm, Azərbaycanda belə bir, yəni toplam bir sistem var mıdır? Yoxsa artıq xəstəni çağırıram. Deyirəm, get raporunu da al, gəl. Çünki mən görməliyəm hansı nömrə qapaq taxılıbdır. İkinci, body mass index ilə BSA-sını hesablayıram. Yəni boy və kilosunu soruşuram. Üçüncü, nəbzinə baxıram. Çünki takikardiya çox ölçəcəyim bütün parametrləri dəyişdirə bilər. Və mən öz EXO raporlarımı biraz fərqli yazıram. Ora öz EXO raporunun başına işte xəstəyə bu tarixdə, məsələn 2005-ci ildə 19 nömrə Medtronic qapaq taxılıb, məsələn belə bir şey. Çünki sonrasında bunu xəstənin əlinə də verirəm. Başqa bir yerə getdiyində o həkimin də işini asanlaşdırır. Yəni siz də bəlkə belə bir şey eləyə bilərsiniz, əgər ortaq bir sisteminiz yoxdursa girə biləcəyimiz. Çox rahatlaşdırır. Həm öz işimi, həm də başqa bir həkimin. Və oraya əgər takikardiya fonunda baxmışamsa, fərq etməz ümumiyyətlə, hansı nəbzdə baxmışamsa onu da qeyd edirəm. Çünki bu da bir başqa bir həkimə yenə yol göstərici olur ki, yəni bu parametrələr takikardiya fonunda mı olub, yoxsa normal nəbzdən. Normal nəbzdən də nədir bizim üçün? Normalda 60 ilə 100-ü biz normal hesab edirik, öz normal
bizim praktikamızda, amma 70 və 80 aralığında olması daha yaxşı olar echo dəyərləndirərkən. İkinci, bundan sonrasında artıq ekokardioqrafiyaya keçirəm. Əlbəttə ki, hər birimiz transtorasiklə başlayırıq. Transtorasiklə kardioqrafiyada daha çox mən aort qapaqda biraz